Salam, hörmətli kanal izləyiciləri. Deməli, bu mənim şəxsi özüm üçün tikdiyim evdir. 3 sotun içində. Deməli, bu həyət idi. Bağı. Həyəti bütün ağlay daşlarla üzlənib. Evin fasadı tarsovkadır. Yəni, qayda qanunla necədir, elə də biraz qalanıb. Burada başqa bir ev var, bu da ki, bu da özümüzündür, yəni istəyən olsa bundan bir yerdə sata bilərik. Bunun da adlı bağı, baxçası və əlavə dükanı var, 20 kvadrat marketi var. Yəni bunun ayrı qiyməti var, 3 sotun içində təxminən 65 min manat budur. 140 min manat da bu 2 mərtəbə mansardlı evdir. Deməli, monolit betonla, karkasla tikilib. Bura giriş hissəsidir. Girişdə bir sanuzel var. Giriş hamam, koridor və kukla. Hamısı istif oldu. Bura pilləkənin altı şkafdır. Bura zaldır. Bütün əşyalarla bir yerdə satılır. Bura kuknasıdır. Kukna mebeli çox keyfiyyətli. Akril materialla düzəldilib. Üstü mərmərdir. Soyuducu, paltar, yuan. Hamısı evin üstündə satılır. Kuknanın polu da istif oldu. Evin polu parçetdi. Birinci mərtəbədə əlavə olaraq bir dənə yataq otağı var. Şkafı, qabatları, televizoru. Sonra ikinci mərtəbədə bir dənə yataq otağı, mebeli, kondisioneri, kamera sistemi və yataq otağında belə bir duş var. Hər yataq otağında bir dənə duş var. Sağ ol, necəsən? Burada da salonuz öldü. Bu uşağı otağıdır. Bir tane yatağı otağı burada. Eyniyle bir tane daha duş burada. Az bulan suyu. Gelin bir tane. İse üçüncü mərtəbəyə, yəni mansarda qalxan pilləkəndi. Mansard demək olar ki, evin ən gözəl hissəsidir. Gözəl. Peşəkar ustalar tərəfindən inşa olunub. Yəni Bakı şəhərciyi görünür. Burada arxada isə 9 sot. Ərazi var, yəni istəyən olsa əlavə olaraq bu torpaqlardan da satmaq olar.